Dünyada gübrə qiymətlərində artım müşahidə olunur. ABŞ-İran müharibəsi gübrə qiymətlərinə də təsirsiz ötüşməyib. Çünki gübrə istehsalında təbii qaz və digər enerji resursları əsas xammal rolunu oynayır. Enerji bahalaşdıqca isə istehsal xərcləri artır və bu birbaşa bazara təsir edir. İqtisadçı ekspert Akif Nəsirli deyir ki, mövcud vəziyyətlə əlaqədar bu il mövsümi meyvə tərəvəzlərinin də baha olacağı gözlənilir. Bahalaşma nəticəsində fermerlərin xərcləri artacaq və bu xərclər növbəti mərhələdə məhsulun üzərinə gələcək və məhsulun bahalaşması qeydə alınacaq. Gübrə baha olduğuna görə fermer daha az gübrə alacaq və bu az gübrə ilə də məhsuldarlıq aşağı olacaq. Bu da bazarda qıtlıq yaradacaq. Bu cür təsir göstərəcək. Ekspertin sözlərinə görə, bahalaşmanın digər səbəbi isə yazda ölkə ərazisində müşahidə edilən intensiv yağışlardır. Yağıntılar torpaq qatının eroziyasına, əkin sahələrinin su altında qalmasına və nəticə etibarı ilə məhsulun zərər görməsinə gətirib çıxarır. Bu leysanlar həm də torpaqda mineral maddələri, gübrələri yuyub aparır. Yəni, xərc çəkib gübrə verən fermer belə ziyan görür. Həmin məhsuldarlığı əldə edə bilmir. Dolayı olaraq məhsuldarlığın aşağı düşməsinə təsir eləyir. Bütün bunlar bir tərəfdən xərc artır, digər tərəfdən də məhsuldarlıq aşağı düşür. Ekspertin fikrincə, digər narahat edici məqam intensiv yağışların ardınca günəşli havanın müşahidə olunmasıdır. İstixanalarda yaranan nəmlik və torpaqdakı məhsulun üzərinə düşən günəş şüaları avtomatik olaraq bakteriyal xəstəliklərin oyanmasına gətirib çıxaracaq. Bu isə fermerləri bitki xəstəliklərinə qarşı ciddi mübarizə aparmağa məcbur edəcək. Artıq Göyçayda, alça bağlarında xəstəlik yayılıb. Şəbnəm Qurbansoy, Yusif Kərimli, Xəzər xəbər.